Kollecilərə direktor müavinləri təyin olunub. Doğru Xəbər Azərbaycan xəbər verir ki, təyinatlarla bağlı Elm və Ali Təhsil üzrə Dövlət Agentliyi tərəfindən müvafiq əmrlər imzalanıb. Əmrlərə əsasən Nərmin Ətəmova Bakı Dövlət Universiteti nəzdində İqtisadiyyat və Humanitar Kollecinə, Nigar Səfxanova isə Göyçay Dövlət İdarəetmə və Texnologiya Kollecinə tədris işləri üzrə direktor müavini vəzifəsinə təyin ediliblər. Qeyd edək ki, Nərmin Ətəmova 2013-2022-ci illərdə müxtəlif müəssisələrdə məktəbəqədər təhsil sahəsi üzrə çalışıb. Nigar Səfxanova isə 2018-2022-ci illərdə Göygöl rayonunun Üçbulaq kənd ümumi orta məktəbində müəllim vəzifəsində işləyib. 2022-ci ildən isə həmin məktəbdə direktor vəzifəsini icra edib.